Sizde şikayet nədir? Bel ağrılarım var. Neçə ildir beliniz ağrıyır? Artıq 2020-ci ildən. 2020-ci ildən. Artıq? 4 ildir. Bəli, 4 ildir belimiz ağrıyır. Sadəcə beldir yoxsa ayaq ağrısı da var? Beldir, yanlarla olur, sonra qanaqlarla olur. Bu ağrılar yeriyəndə olur, oturanda olur, uzananda olur? Uzananda da olur, hərəkət edəndə də olur. Günün neçə saatı olur? Yəni təqribən bütün saat. Bütün gün. Belimdə ağrı olur. Çox ağrı xərit götürəndə, iş görəndə yanlarıma, canağıma, ayaqlarıma olur. Məsələn, evdə iş görəndə, əyilib qalxanda onda necə ağrı yüksək olur yoxsa? Yüksək olur. Pilləkənlərə qalxanda. Dözülməz ağrılar. Bununla bağlı bu 4 ildə hansı müalicə almısınız? Yox, elə mən Aygün xanımı seçdim. Aygün xanımı gəlmişəm. Tamam. Gördünüz ki, ağrılar dözə bilmir. Dözə bilmirsiniz və Aygün xanımı. Aha, bu birinci dəfədir gəlirsiniz. Bəli, ilk dəfədir gəldim. Bəli. Hal-hazırda biz göstərmədik, həkim yəqin ki, sizi müayinə eləyir. İndi sənədlərimizə baxacaq. Xəstəmizi biz MRT-yə göndərdik, çünki ağrıları çoxdan olduğu üçün elə ev şəraitində ancaq ağrı kəsici istifadə edib. Ümumiyyətlə, müalicə almışdınız? Müalicə almayıb. Ağrı kəsicilər kömək eləməyəndə artıq məcbur olurlar ki, həkimə müraciət eləsinlər. Və biz dünən xanımı yoxlayanda belində, sırf belində ağrı olduğu üçün məsləhət gördük ki, MRT olunsun. Çünki bu ağrılar artıq xronikləşib 4 ildir. Və cavab gətirib 3-cü, 4-cü bel fəqərədə dural kisənin sıxılması ilə əlaqəli qabarma həmin səviyyədə də spinal deməli kanalın üzündə stenoz. 4-cü, 5-ci bel fəqərəsində artıq dural kisəni sıxan 3000-li arxa mərkəzi geniş əsaslı protuziya və L5-S1-də də sol S1 sinir köşkünü sıxan sol fəqərə arası dəliyi daraldan 4000-li ölçüdə sol arxa lateral həm də foraminal geniş əsaslı yırtıq var. Onun üçün də bəli, biz fikirləşirik ki, xəstəmizdə həm drenaj iş aparaq. Çünki o toksiki təsirlər özlərində siniri sıxır. 5 drenaj edəcəyik xəstəmizə. Bir də bel fəqərəsinə aid olan deməli, təbii tərkibli preparatlarımız var. Xəstəmiz klinikamıza ya 2 dəfə, ya 3 dəfə gəlməlidir. Biz həmin deməli, nahiyəyə inyeksiya etməliyik. Bir də xəstəmizə hərəkət verməliyik ki, orada olan əzəllərdə olan gərginliyi, sonra bağlarda olan qısalığı bərpa eləyək. Burada soruşurlar ki, Nəcəb xanım indiyənə qədər bu 4 ildə müalicə almayıb da, yəni bu qədər əziyyət. Ona görə ki, heç bir həkimə inanmırdım. Bəli, inşallah necə deyilə bugündən yaxşılaşmalar. Biraz götürdüm. Deməli, doktor bioloji təbabət klinikasında işləyir, ünvanı soruşurlar. 3-cü mikrorayon, Pişəvəri küçəsi 110, Memar Əcəm metrosuna yaxın yerləşir. Xəstəni həkimə gətirən birinci inandı, xəstə gələ həkiminə inana, öz çünki canına ona etibar eləyir. Və inan varsa və həkimin dediyini də xəstə edirsə, əlbəttə ki, çox gözəl nəticə əldə etmək olur. Amma deyilənləri etməyəndə görürsünüz ki, effekti o cür almaq olmur. Biz ümumiyyətlə, inteqrativ tip olaraq təkcə bel fəqərəsində yırtıq var deyə onu müalicə etmirik. Həm də bütün orqanizmə drenaj veririk. Çünki illərdə bədəndə toksinlər yığılır. Təkcə xanımın soruşsam, gecik küləyəndə də biraz ağrı var, boynunda da gərginlik var. Ümumi ayağımın əzələsində də ağrı var, düzdürmü? Yəni, ona görə təkcə lokal belim ağrıyır, belimə ilə vurur, başım ağrıyır, başıma dərman yaz, ağrı kəsici. Yazdıqlarımızın içində bir dənə də ağrı kəsici yoxdur.